Maria Bunyadov prospektində aparılan təmir işləri də sona çatmaq üzrədir. Vurtut 2 gün ayırır bizi tam təmirli prospektdən. Bəlkə bundan sonra paytaxtın bəzi ərazilərindəki müəyyən saatlarda olan tıxaclara da son qoyuldu. Hələliksə sadəcə ümid edib sujeti izləmək qalır bizə. Paytaxtın Maria Bunyadov prospektinin ərazilə çox düz 2 gündən sonra sürücülərin üzünə açıq olacaq. Yol işçiləri prospektdəki yenidən qurma işlərini tez bir zamanda başa çatdırmaq üçün demək olar ki, gecə gündüz səfərbər olublar. Təmir işlərinin böyük əksəriyyəti şəhər qarşısında həyata keçirilib. Bu, əsasən normal keçən hava şəraiti və nəqliyyatın azlığı ilə əlaqədardır. Xüsusi işçi qrupu və ağır texnika ilə 24 saat davam edən işlərin nəticəsi olaraq magistral yolda asfalt beton örtüyünün sonuncu qatı vurulub. Hazırda Maria Bunyadov prospektinin Əhməd Rəcəbli və Ələr Əliyev küçəsi ilə kəsişməsində də işlər davam edir. Yenidən qurma işləri böyük şor istiqamətində də aparılır. Burada tikilən yeni yol ötürücülərindən birində işlər yekunlaşsa da, digərində asfalt hazırlıq işləri görülüb, yəni yol qazılıb. Dərəvi şosesi istiqamətində tikilən yeni yol ötürücüsü vasitəsilə sürücülər böyük şor istiqamətində çıxış edə biləcəklər. Bu yol ötürücüsü eyni zamanda Koroğlu metrosu ətrafındakı tıxacların da qarşısını alacaq. Prospekt ərazisində 4 piyada keçidi inşa olunur və hazırda onlar da abadlıq işləri həyata keçirilir. Yol ötürücülərində işıq dirəkləri quraşdırılıb, səki daşları düzülüb. Nəqliyyat vasitələrinin böyük şor qovşağına girmədən geri dönməsi üçün yeni yolda çəkilib. Azərbaycan Yol Servis Akçı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Günhan Mürsəliyev gözü işlərin qaldığını və onların da yaxın 2 günə bitəcəyini bildirdi. Biz Koroğlu metro stansiyası deyilən əraziyə, böyük şor qovşağı deyilən hissəyə rahat hərəkət edə bilirik. Artıq sabah ya da öbürsü gün Böyükşehir yol qovşağından Xodor istiqamətində nəqliyyat vasitələri tam normal hərəkət edə biləcəklər. Məlumat üçün bildirim ki, Maria Bunyadov prospektinin qovşaqlarla daxil olmaqla ümumi uzunluğu 9,2 kilometrdir. Burada işlər hələ 2010-cu ildə başlayıb. Məqsəd isə 20 yanvar dairəsi, eləcə də Gələcək Məsihatının qarşısındakı dairə ilə Böyükşehir yol qovşağı arasında nəqliyyat vasitələrinin sürətli fasiləsiz hərəkətini təmin etməkdir.